Yuxarı Əskipara kəndinin bir addımlığındadır aşağı Əskipara. Buradan 32 ildə düşmənin işğal altında olan kənd aydın görünür. Dağıdılmış evlər, viran qalan yurt, kül-köz basan yollar. İndi Əskipara kəndi tam bir xarabalığı xatırladır. 32 il əvvəl isə burada həyat var idi. Kənd dağılıb, kənddə heç bir ev yoxdur. Heç bir şərait yoxdur kənddə bu saat. Yollarımız, körpülərimiz dağılıb. Qəbirşanlığımız dağılıb, daşlarlar sök, mərmər daşları söküb özlərinin aparıb ölülərinin başdaşı qayırırlar. Ermənilər dinç sakinləri zorakılıqla, silah atəşi ilə öz yurtlarından didərgin salıblar. Martın 13-dən bizim kənd cəmaatını, xüsusilə də qadın və uşaqları çıxartmağa məcbur olduq və həmən gündən başlayaraq bizim kənd müxtəlif çaplı plamyotlardan, tanklardan, BMP-lərdən atəşə tutmağa məruz qaldı. Bu proses davam elədi. Ta ki, insanlar öz evlərini məcburi tərk edənəcən. Bu kənd ermənilərin hücumu zamanı 15 şəhid verib. 1096 nəfər doğma yurd yuvasından didərgin salınıb. Köhnə fotoşəkillərdən başqa bir çöp belə götürmədən canlarını xilas edə biliblər cəlladlardan. Bir də nənəmin bax bu çalağını, bir də o sandığı. O sandığın da nə var içindəki gətdiyim bu çalağı ələ uşağımın paltarı olubdu. İndi səbirsizliklə gözləyirəm aşağı Əskipara'nın qayıtmasını. Sağ canla gedər yorga, hamıdan qabaq əxyalım, mən gedəcəm o kəndə söz vermişəm. Doğma yurd niskilinə indi xatirələrlə təsəlli tapan kənd sakinləri Əskipara'ya qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Biz həmişə aşağı Əskipara'da yaşamışıq, bugün də yaşayacaq. Orada erməni torpağı yoxdur. Torpaq Azərbaycan torpağıdır. Hamısı bizim öz doğma, ata-baba yurtlarımızdır. Bizdən qabaq nənələrimiz, babalarımız geniş danışıb bizlərlə. Mən bu yaşımda, mən 56 yaşın içindəyəm. Mən o dağları, bağları, hər birini buraxlarım, hamısını tanıyacağım. Əks təqdirdə düşmən onu belə viran qoymazdı. Necə ki, Qarabağda daşı daş üstündə qoymadığı kimi. Amma indi yeni reallıq var axı. Bugün Qarabağ, Şərqi Zəngəzur yenidən qurulur. Doğma yurdlarına qayıdan sakinlər yeni nəfəs verir o torpaqlara. Gün gələcək, Qazağın işğal altında olan kəndləri də abadlaşacaq. O torpaqlarda dalğalanan bayrağımızın kölgəsi içində vətən yanğısı olanların ürəyinə su səpəcək. Əntiqə Fərəcova, Alməmməd Nəbiyev, Elmar Qasımov, Mətin Paşazadə, ASTV Xəbər.